Dövlət Təhlükəsizliyi Xidmətində istintaq olunan cinayət işi üzrə aparılmış araşdırmalar zamanı xarici ölkə vətəndaşı 1994-cü il təvəllüdlü G.H.Ədi Muhamməd Nəcəfoğlu tərəfindən Azərbaycan Respublikası ərazisində casusluq cinayət əməllərinin törədilməsinə əsaslı şübhələr müəyyən edilmişdir. Bu barədə Dövlət Təhlükəsizliyi Xidmətinin mətbuat xidməti məlumat yayıb. Məlumata görə, toplanılmış çoxsaylı sübutlar əsasında G.H.Ədi Muhamməd Nəcəfoğlu'nun xarici Soyuq xidmət orqanının tapşırığı ilə dövlət sirri olan və Azərbaycan Respublikasının təhlükəsizliyi zərərində olaraq istifadə etmək üçün məlumatların toplanılması və verilməsinin təşkili, o cümlədən Azərbaycan Respublikası Hüquq mühafizə orqanı əməkdaşları barədə fərdi məlumatların əldə edilməsi Onlarla şəxsi münasibətlər qurulması və onların xarici ölkənin xüsusi xidmət orqanı tərəfindən məxfi əməkdaşlığa cəlb edilməsi istiqamətində fəaliyyət göstərdiyi məlum olub. Gəhədi Muhamməd Nəjafovlu Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 276-cı casusluq maddəsi ilə cinayət məsuliyyətinə cəlb edilib və məhkəmə tərəfindən barəsində həbsqəti imkan tədbiri seçilib. Cinayət işi üzrə araşdırmalar davam edir.